Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buraxılışımızı region xəbərləri ilə davam etdiririk. Studiyada Röyə Bənəniyarlıdır. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Bərdədə 3 yaşayış məntəqəsini birləşdirən avtomobil yolunun tikintisi üçün 3,1 milyon manat ayrıldı. Prezident İlham Əliyev sərəncam imzaladı. Quru qoşunlarının Xocavənd rayonundakı əməliyyat komando bölmələrinin təlim məşqləri keçirildi. Son həftədə Azərbaycanda koronavirusa yoluxma 48% artıb, səhiyyə qurumlarının birgə məlumatı. Bitki mühafizəsi və texniki bitkilər elmi tədqiqat institutunda yeni laboratoriya yaradıldı. Bu təsərrüfatlarda məhsuldarlığın artmasına zəmin yaradacaq. Bir çox xəstəliklərin müalicəsində istifadə olunan biyan balının süzümü başladı. Bunun 95% sırf biyan. 93-də məşru olunan bu biyan bu cürə yüksək bal verməyib və sırf biyandan çəkilmiş var. Şəki İpək yolu 11-ci Beynəlxalq Musiqi Festivalı başladı. Azərpoçtun yenilənən Afşeron filialının açılışı oldu. Və təfərrüatı ilə Prezident İlham Əliyev Bərdə rayonunun Mingəçevir stansiya, Mingəçevir, Bəhrəmtəpə, Qarağacı, Mirzə Fərli, Molla Güllü avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 4000 nəfər əhalinin yaşadığı 3 yaşayış məntəqəsini birləşdirən bu avtomobil yolunun tikintisi məqsədi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 3 milyon 100 min manat ayrılıb. Quru qoşunlarının Xocavənd rayonundakı əməliyyat komando bölmələrinin təlim məşqləri olub. 2022-ci ilin döyüş hazırlığı planına əsasən çətin relifli ərazilərdə keçirilən təlimdə komandolar yüksək peşəkarlıq nümayiş etdiriblər. Ssenariyə əsasən təxribat törədərək dövlət sərhədi istiqamətindəki yaşayış məntəqəsinə basqın edən şərti düşmənin zərərsizləşdirilməsi üzrə komando bölmələri müvafiq tapşırıq alıb. Əldə olunan kəşfiyyat məlumatına əsasən aşkarlanan şərti düşmən mövqeləri pusqu və basqın yolu ilə darmadağın edilib. Bu cür təlimlərin hesabına güclənən Azərbaycan ordusu 44 günlük vətən müharibəsində real döyüş meydanında düşmənə qalib gəldi. Ənənəmizə sadiq qalaraq zəfəri bizə yaşadan daha bir qəhrəman haqda süjet hazırlamışıq. Vətənə canını fəda edən Qazaxın Qaymaqlı kəndindən snayper Asəf Nəsibovdan danışacağıq. Vətənə sevgisi karyerasından da xoşbəxtliyindən də üstün idi ona. Üç rəngli bayrağımızı Qarabağda dalğalandırmaq arzusunu reallaşdıran qəhrəmanın döyüş yoluna birgə nəzər salaq. Bizim kənd Qazax rayonunun Qaymaqlı kəndi mənfur ermənilərlə həm sərhəd bir kənddir. Sərhəd kəndi olduğumuza görə həmişə güllə səsləri biz eşitmişik. Asəf də o ruhda böyüyüb. Anadan olandan o səsləri həmişə eşidib, güllə səsini eşidib. 1994-cü ildə anadan olmuşdu. Düşmənin mənfur xisləti ilə hələ körpəlikdən tanış idi Asəf Nəsibov. Özü böyüdükcə qisas əzmi onu dəmir yumruqlu qəhrəmana çevirirdi. Böyüdü, Dövlət Neft Akademiyasını fərqlənmək ilə bitirdi. Hərbi xidmətini başa vurduqdan sonra paytaxtda mühəndis işləyir. Vətən müharibəsi başlayanda isə karyerasını yarımçıq qoyur, öncəməyə gedir. Yarımçıq qalan həm də xəyalları olur. Bir il idi nişanlı olan Asəf bəy libasını hərbi formaya dəyişir. Can atır ki, gedim döyüşə. Elə getdi o şeylə də, fikirlə də getdi döyüşə, elə orada da şəhid oldu Laçında. Mən oğlumla fəxr edirəm Asəflə. O Cəbrayıldan Qubadlı Laçın dərizinə qədər döyüşdü, qəhrəmancasına şəhid oldu. Vətən sağ ol. Aprel döyüşlərindən təcrübə qazanan Asəf snayper kimi ən gərgin döyüşlərdə iştirak edir. Strateji yüksəkliklərin və yaşayış məntəqələrinin düşməndən azad edilməsində müstəsna şücaət göstərir. Aprel döyüşlərində də iştirak elədi. İkinci Qarabağ müharibəsində iştirak elədi. Xocalı faciəsindən bağlı, əlbəttə ki, orada körpə uşaqların o
həlak olması, Qocaların həlak olması büyük sarsıntı yaradırdı bu uşaqla. O mövzu haqqında danışanda demək olar ki, bu özünə gələ bilmirdi. Asəfi tanıyan hər kəs ondan qürurla danışır. Hər kəsin isə bir təsəllisi var. Torpaqlarımız erməni tapdağından azad edildi. Vətən bütövləşdi. İndi ondan geriyə qalan qəhrəmanlıqları həyətlərində öz əli ilə əkdiyi bu güldü. Adı, ruhu, özü bizim canımızda, qanımızdadır. Bizim də əsas işimiz odur ki, Asəfin simasında bütün şəhidlərimizi yaşadaq, heç vaxt unutmayaq və gələcək nəsillərə də çatdıraq, unudulmasınlar. Şücayəti ilə zəfər tarixində əbədiləşən Asəf Nəsibov döyüş meydanında göstərdiyi igidliyə görə ölümündən sonra vətən uğrunda Füzuli, Cəbrayıl, Qubadlı, Laçının azad olunmasına görə və hərbi xidmətlərə görə medalları ilə təltif edilib. Şəhid Qazağın Qaymaqlı kənd qəbirstanlığında dəfn edilib. Alməmməd Nəbiyev, Lalə Məmmədova, ASTV Xəbər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid əmanətləri üçün təşkil olunan Yaşad yay düşərgəsinin ilk həftəsi başa çatıb. Düşərgənin sonuncu günü hədiyyələr və sürprizlərlə dolu olub. Ətraflı məlumatı Şabrana ezam olunan əməkdaşlarımız Günel Habilqızı və Xalid Əliyevin hazırladığı reportajdan öyrənək. Gəldi. Qaramıza gəl. Gir bura. Bol enerji, bir-birindən maraqlı qonaqlar, oyunlar, təlimlər və master-klasslar, qurulan dostluqlar. Yaşad yay düşərgəsinin ilk həftəsində yaşananların sadəcə bir hissəsidir bunlar. Hər yaş qrupunun ayrı proqramı var, çünki biri-birindən proqramlar fərqlənməlidir və biz bunu bu cür tərtib etmişik və düşünürük ki, uşaqlar burada olduğu müddətdə onların asudə vaxtı səmərəli keçməlidir, zəngin olmalıdır, həm əylənməlidirlər, həm öyrənməlidirlər. Elə ilk həftənin sonuncu günü də öyrədici təlimlərlə yadda qaldı. 12-ci əsrdə Yaponiya və Çində Ebru sənətinin yayıldığı bildirilsə də onu Cağatay türkləri daha çox inkişaf elətdiriblər və Azərbaycanda da Ebru sənətinə maraq böyükdür. Hazırda bizim şəhid əmanətlərimiz elə bu sənətin sirlərini Sevinç Əliyevadan öyrənirlər. Onların böyük əksəriyyəti ilk dəfə idi Ebru sənəti ilə tanış olurdu. Buna baxmayaraq, müəllimlərinin fəallıqları ilə xeyli razı saldılar. Hər biri həvəslə işləyirlər. Ebru sənəti canlı sənət olduğuna görə uşaqlara da onu yaşadır. Yəni o emosiyalarını özünüz görürsünüz. Hər birinin üzündə sevinç var, maraq var. İlk dəfə də tanış olurdunuz Ebru sənəti ilə? Eşitmişdim, amma eləməmişdim. Yəni. Bax, necə oldu rənglərlə işləmək? Məncə rənglərlə işləmək çox qəşəngdir. Belə naxışlar da atdıq və darağa oxşar bir şeylə üstündən getdik. Çox maraqlı bir şey. Ustad dərslərindən sonra iştirakçıların düşərgəni qiymətləndirməsi oldu. Burada çox əyləncəli keçir günlərimiz. Bizi maraqlı-maraqlı oyunlarla əyləndirirlər və intellektual yarışlar deyirlər. Və yəni qısaca əylənərkən öyrənirik. Biz bura gəldiyimizə görə çox sevinirik. Keçən ildə bizi dəvət etmişdilər. Ondan da çox razı qalmışdı. Bu düşərgədə ən çox mənim yadımda qalan idman idi. Bir də çox gözəl oyunlar vardı. Təşəkkür edirik. Əyləncə imkanları ilə yanaşı düşərgədə yaradılan şərait də qiymətləndirildi. Yataq yerlərindən başlamış, qidalanmaya qədər hər şey yüksək səviyyədə təmin olunub. Əsasən də diqqəti yetiririk sağlam qidaya, ekoloji təmiz qidalara. Hər bir çeşiddə, misal üçün, ət, toyuq, balıq yeməkləri və burada meyvələrimiz, hər cür çeşiddə salatlarımız mövcuddur. Və istəyirik ki, bizim bu balalarımız xoşbəxt və gözəl bir təəssüratla ayrılsın bizim oteldən. Elə gözəl təəssüratlarla da yekunlaşdı ilk həftə. Şəhid əmanətlərinə hədiyyələr təqdim olundu. Habilqızı, Xalid Əliyev, Əfsanə Mehdiyeva, ASTV Xəbər.
Digər mövzularımızla devam edirik. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına göre ötən həftə COVID-19 infeksiyasına yoluxma halları təxminən 20% artıb. Ölkəmizdə isə bu artım 48% təşkil edir. Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Təbibin birgə məlumatında belə deyilir. Bildirilir ki, ölkəmizdə epidemioloji vəziyyət səhiyyə qurumları tərəfindən diqqətlə izlənilir və nəzarətdə saxlanılır. Yoluxma dinamikası intensivləşdiyi təqdirdə müvafiq addımların atılması məsələsinə baxıla bilər. Yeri gəlmişkən, ölkəmizdə COVID-19'a bağlı statistikada açıqlanıb, son sutkada 59 nəfər koronavirusa yoluxub, 26-sı sağalıb, ölüm faktı isə qeydə alınmayıb. Aktiv xəstə sayı 310-dur. Gün ərzində yeni yoluxma hallarının aşkar edilməsi ilə əlaqədar olaraq 1870 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Buraxılışımız devam edir. Əkinçilikdə yenilik, bitki xəstəliklərini dəqiq və vaxtında aşkar etmək mümkün olacaq. Yerli pambıq sortlarının genetik olaraq pasportlaşdırılması və innovativ yollarla sortlama prosesinin sürətləndirilməsi də artıq əl çatandır. Bütün bunlar isə bitki mühafizəsi və texniki bitkilər elmi tədqiqat institutunda yeni yaradılan laboratoriyanın imkanlarından istifadə nəticəsində mümkün olacaq. Elmi laboratoriya Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin maliyyə dəstəyi ilə yaradılıb. Diagnostik laboratoriyada yerli mütəxəssislər bitkilər üzərində molekulyar, eləcə də biotexnoloji tədqiqatlar apara biləcəklər. Həmin bu avadanlıqların məqsədi molekulyar səviyyədə biotexnoloji elmi tədqiqat işlərinin aparılması, davamlı xəstəliklərə, quraqlığa, şoranlığa, davamlı mutant pambıq xətlərinin yaradılması üzrə öz töhfəsini verəcəkdir. Gəncədə fəaliyyət göstərən bitki mühafizəsi və texniki bitkilər elmi tədqiqat institutunun seleksiyaçıları buradakı cihazların köməyi ilə yerli pambıq sortlarının genetik araşdırıb pasportlaşdıracaqlar. Laboratoriyada innovativ yollarla sortlanma prosesinin sürətləndirilməsi də planlaşdırılır. Bu laboratoriyanın fəaliyyəti nəticəsində gələcəkdə yerli sortların deməli nüvə enerjisindən istifadə edilən mutant sortlar, yaradılmış mutant formaların dayanıqlığı və stabilliyi bu laboratoriyadan istifadə etməklə müəyyənləşdiriləcək və seleksiya işinin müddəti qısaldılacaqdır. Laboratoriyada bitkilərin DNT analizləri də aparılacaq. Bu da fermerlərə xaricdən əldə etdikləri toxumları ətraflı öyrənməyə imkan verəcək. Biotexnologiya və molekulyar diagnostik laboratoriyada xaricdə təcrübə keçən yerli mütəxəssislər çalışır. Qərb bölgəsində bir ilk olan laboratoriyada bitki xəstəliklərinin vaxtında aşkar edilməsi və profilaktik tədbirlərin aparılmasına imkan verəcək ki, bu da özəl və dövlət təsərrüfatlarına işinə öz müsbət təsirini göstərməklə yanaşı, bu təsərrüfatlarda məhsuldarlığın artmasına zəmin yaradacaq. Xaliq Qurbanlı, Fuad Quliyev, Rövşən İlyasov, ASTV Xəbər. Yabanı halda yetişən biyan bitkisinin yayılma arealı Aran bölgəsi olduğundan biyan balı da elə bu rayonda istehsal edilir. Biyan çiçəklərindən əldə edilən bal keyfiyyəti ilə seçilir. Dərman kimi də bəzi xəstəliklərin müalicəsində istifadə olunur. Artıq biyan balının süzümü başlanıb. Məhsuldarlıq necədir? Xalis biyan balı necə əldə olunur? Ətraflı əməkdaşlarımızın saatlıdan hazırladığı reportajda. Təmiz biyan balıdır, keyfiyyətinə söz ola bilməz. Arıçılar məhsuldarlıqdan da razıdırlar. Əslində, mövsümün əvvəlində mənzərə tam başqa olub. Fevral-mart aylarında dəyişkən hava üzündən bu qədər bal gözlənilmirdi. Amma vəziyyət bir anda dəyişib, arıçıların üzü gülüb. Arıçı Ehtiram Məmmədov deyir ki, təkcə bu təsərrüfatda ən azı ton yarım biyan balı süzüləcək.
Bu il hələ elə məhsul gəlir ki, elə ailə var 60 kilo, 70 kilo. Yəni 30 kilo söhbətdir hər ailədən. Birinci dəfədir 93-də məşhur olunam. Bu biyan bu cürə yüksək bal verməyib və sırf biyandan çəkilmiş baldır. Saatlının Sımada kəndində 70 hektarlıq biyan sahəsinin tən ortasındadır bu arıçılıq təsərrüfatı. 70-ə yaxın arı ailəsinin məhz burada saxlanılmasında məqsəd xalis biyan balının əldə olunmasıdır. Bunun üçünsə biyanın çiçəklənmə dövrünü gözləmək lazımdır. Biyan balı biyan bitkisinin çiçəklərindən toplanmış nektar hesabına əldə olunur. Təbii ki, bu bitki nə qədər yaxşı inkişaf edərsə, məhsuldarlıq da bol olar. Bu ildə havaların yağıntılı keçməsi biyan bitkisinin daha yaxşı inkişaf etməsinə şərait yaradıb, nəticədə də məhsuldarlıq boldur. Biyan balı adla deyilir. 2 il əvvələ qədər xarici ölkələrə də ixrac edilib. Amma pandemiyaya görə əlaqələr hələlik qırılıb. Ölkəmizdə də bu balın alıcıları ildən ilə artır. Hətta bal süzümü başlamamışdan sifariş verənlər də olur. Çünki bir çox xəstəliklərə dərman, şəfa qaynağıdır. Təxminən bir 2 həftə bu gül açır və bu güldən arı bal çəkir. Həmin bal bax budur. Baxın, baxın. Bu illəri çox qatı, təmizliyi üçün bax, biz göstəririk ki, onun kökündən, biyanın kökündən alınan çaydır bu. Onun kökünü qırarkən rəngin görürsünüz mü? Üçünün də rəngi birdir. Kökünün də rəngi, balın özü də ondan alınan çaydır, bax. Təkcə bal deyil, arı südü, propolis, eləcə də çiçək tozu da keyfiyyəti ilə seçilir. Milyonlarla çiçəklərdə gəzərkən, nektar yığarkən, və onun o tüşdüklərinə gül tozları bulaşır və onlar onu yumrulayıb belə qırma formasında gətirirlər balalarına yemdir. Biz təbii formada da belə qurduruq ki, günəşin şüası onun vitaminlərini öldürməsin, ya da ki, nəmiş olmasın. Arınızın öz temperaturu ilə altdan qurulan bu gül tozları nə qədər desən saxlanır. Amma təzə quru tozlarını da saxlamaq, gül tozlarını saxlamaq olar, onu balla qatırsan. 1 kilo bala 200 qram gül tozu qatırsan. Bal süzümü bir neçə gün davam edəcək. Bu il Saatlıda 3 tona yaxın biyan balı gözlənilir. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Röya Qarabağlı, AzTV Xəbər. Qazaxda xalq yazıçısı İsmail Şıxlı adına park əsaslı təmirdən sonra istifadəyə verilib. Bu münasibətlə keçirilən tədbirdə rayon ictimaiyyətinin nümayəndələri, yazıçının ailə üzvləri və digər qonaqlar iştirak edib. Fəxri qonaqlar sırasında Qazaxıstanın ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Serjan Abdukərimov da olub. Abidə önünə gül dəstələri qoyan qonaqlar daha sonra aşıqların ifasını dinləyiblər. Çıxışlarda İsmail Şıxlı yaradıcılığından bəhs edilib, onun Azərbaycan ədəbiyyatına bəxş etdiyi əsərlərindən söhbət açılıb. Qeyd edək ki, xalq yazıçısının xatirəsinə salınan parkın ümumi uzun ərazisi 1,2 hektardır. Burada sakinlərin rahat dincəlmələri üçün hər cür şərait yaradılıb. Hər tərəf gül, çiçək, adam gələndə də həvəslə gəlir, həvəslə gedir, nəvəsini gəzdirir. İndi gördüyümüz kimi budur, gözəl skamikalar qoyublar, uşaq üçün əyləncələr yaradıblar. Üstünün, onun özünün başımın üstündə olduğunu görəndə təbii ki, çox kövrək hisslər keçirirəm və bir daha qazaxlılara, qazaq ictimaiyyətinə, ölkə rəhbərinə öz minnətdarımı bildirirəm ki, İsmail Şıxlının xatirəsini unutmurlar, unutmağa qoymurlar. Azərpoçtun yenilənən Abşeron filialının açılışı olub, 24 poçt şöbəsinin daxil olduğu filialda əsaslı təmirdən sonra əməkdaşların da sayı artırılıb, elektron növbə sistemi qurulub. Yenilənmə zamanı vətəndaşların təklif və müraciətləri də nəzərə alınıb. Müştərilər burada daxili və beynəlxalq poçt göndərişləri, pul köçürmələri, kommunal ödənişlər kimi bir sıra xidmətlərdən istifadə edə bilərlər. Filial, bank, sığorta kimi qeyri-ənənəvi xidmətlər, eləcə biznes xidmətləri də təqdim edir. Növbə aparatlarının olmadığı halda bir də onlayn ödəniş, onlayn dedikdə biz yəni klassik kart üzərindən ödənişlərdə, nağdsız ödənişlərdə insanlarda çətinliklər var idi. Biz bugünkü günü bütün Azərbaycan bankları buraxdıq, yəni lokal Visa kartlarını qəbul edirik. Qısa zaman ərzində bizim lisensiya imkan verəcəkdir ki, biz xarici vətəndaşlar da İstənilən poçt xidmətlərindən istifadə etdikdə artıq Visa sistemindən beynəlxalq kartlarını da istifadə edə bilsinlər.
Azərbaycanın qədim sənət və mədəniyyət mərkəzlərindən olan Şəkidə növbəti musiqi bayramı İpək Yolu 11-ci Beynəlxalq Musiqi Festivalı başlayır. Mədəniyyət Nazirliyinin dəstəyi, Azərbaycan Bəstəkarlar İttifaqı və Şəki Şəhər İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə keçirilən festivalda ölkəmizin tanınmış musiqi kollektivləri iştirak edirlər. 2010-cu ildən başlayaraq hər il keçirilən İpək Yolu Beynəlxalq Musiqi Festivalı Şəkinin mədəni həyatında böyük bir hadisədir. Pandemiya ilə əlaqədar 2 il fasilədən sonra bu qədim şəhər yenidən məşhur musiqi kollektivlərini qəbul edib. Şəki sayca 11-ci Beynəlxalq Musiqi Festivalına ev sahibliyidir. 11 il ərzində, daha doğrusu, burada Türkiyədən, Kanadadan, Koreyadan, Amerikadan, İrandan gələn kollektivlər bizim kollektivlərlə görüşmüşlər. Festivalın rəsmi açılış mərasimindən sonra Fikrət Əmirov adına Azərbaycan Dövlət Mahnı və Rəqs Ansamblı geniş konsert proqramı ilə çıxış etdi. Azərbaycan bəstəkarlarının əsərləri, dünya xalqlarının mahnı və rəqsləri ifa olundu. Şəkinin gözəl, möhtəşəm markalara yaxın olan bir yerində çıxış etmək özü bir xoşbəxtlikdir. Əminəm ki, həm Şəki torpağında yaşayan insanların, həm Azərbaycan xalqının bu beynəlxalq festivalının konsertləri hamının xoşuna gələcəkdir. İpək Yolu 11-ci Beynəlxalq Musiqi Festivalı Şəkidə keçirilən şəhər gününün davamı kimi nəzərdə tutulur. Xan Sarayı ilə birgə Şəkinin tarixi mərkəzi UNESCO-nun ümumdünya irs siyahısına daxil edildiyi gün iyulun 7-si hər il şəhər günü kimi qeyd edilir. Elə bu bayram tədbirləri sırasında Yuxarı Kərvansaray mehmanxana kompleksində Dərviş qrupu konsert proqramı ilə çıxış etdi. Pop, rock, folk rock, blues və s. üsluplarda mahnılar ifa olundu. Əli Səmədov, İbrahim Mustafayev, Elmin İbadov, ASTV Xəbər. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Xəbərin doğru ünvanı Azərbaycan televiziyasının efiri isə bir qədər sonra həmkarım Namiq Əliyevin təqdimatında iqtisadiyyat xəbərləri ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.